Bakının 5 mərtəbə deyilən dairəsi, təxminən 30 metr aralda piyada keçidi olsa da əksəriyyət yolu beləcə, hərəkətdə olan maşınların arasından keçməyə cəhd edir. Onları gözləyən cərmədən xəbərsiz ola-ola. Siz cərmə edirlər. 20 manat cərmə. Siz verəməyib yaxıcam. Bir ay müddətində çek yazılıb verəcək, bank cərmə çəkir. Bir ay müddətində ödəməz. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin 100-dən çox əməkdaşı bir neçə gündür ki, yollarda piyadalara qarşı reyd keçirir. Göstəriş birbaşa Daxili İşlər Naziri Ramil Usubovdan gəlib. Məqsəd isə deyilənə görə son vaxtlar artmaqda olan piyadaların avtomobillə vurulması hallarının qarşısını almaq, piyadaların yolu təyin olunmayan yerlərdən keçməməsi üçün maarifləndirmə işi aparmaqdır. Qaydaya riayət etməmək isə piyadaya 20 manata başa gəlir. Son 3 gün ərzində keçirilmiş reydlər nəticəsində 1000 nəfərə yaxın vətəndaşımız yəni yol hərəkəti haqqında qanunun 40-cı maddəsinin tələblərini pozduqlarına görə inzibati qaydada barələrində protokol tərtib olunub, cərmələr müəyyən olunub onlar üçün. Bundan əlavə təxminən 3000-ə yaxın vətəndaş bu kimi yol hərəkəti qaydalarının pozulması hallarının qarşısı alınaraq onlara yəni maarifləndirmə işləri aparılıb, geri qaytarılıb. Onlara maarifləndirmə işləri aparılaraq yeraltı və yerüstü keçidlərindən istifadə olunması barədə məsləhətlər verilib. Aparılan tədbirlər sistemli şəkildə davam olunacaq. Yəni cənab nazir və nazirin rəhbərliyi bu işi çox ciddi şəkildə nəzarət altında saxlayır. Piyadalar keçidlərdən istifadə etməmələri və yolu zolaqlardan keçməmələrini daha çox tələsməkləri ilə izah edirlər. Amma necə deyərlər, kişinin başına iş bir dəfə gələr. Tələsəndə qanunu pozmaq lazımdır. Mən yaxınlaşım bura, bir dəfə protokol tərtib edeyim sizə. Var, ikisində. Birinin var, qardaşım yoxdur. Sadəcə olaraq mən də tələsirdim. Yəni, çatmalı idim bir yer. Ona görə daha keçid uzun olur deyə buradan keçdim. Tez-tez pozursunuz bu qaydanı? Tez-tez, ən çox axşam vaxtı. Necə deyilir, hövsələ yoxdur keçiddən keçməyə, düş biləkənləri qalxınlar. Bax, indi bu hövsələsizliyiniz sizə 20 manata başa gələcək. Bunu necə qarşılayırsınız? 20 manata? O pisdir də, özür. Nə bilmiyim, görək də. Yenə də pozacaqsınız? Yəqin ki, bir söz var, müsəlmanın başı dəsə dəyənə qədər. Yəqin ki, bundan sonra yaxşı olacaq. Vətəndaşı bölməyə bilərdə qalqdır, şəxsi dəşkəsi olur. Birinci dəfə kəmənə hiç kimlər yoxdur. Müəyyənləşdirib protokol yoxdur. Hələ, ay, ya, tayin boş ağrı. Daha düzgün qərədəm. Tələsirdim, ona görə seçdim. Bax, bu dəfə sizin tələsməyiniz sizə 20 manata başa gəldi. Yenə təkrarlayacaqsınız bu qayda pozunuz. Bir də olmaz. Bana həm də gedir, ona səhəmdən gəlir. Olsa bir mada yandır. Tələsməkdən başqa səbəb göstərən var heç keçiddən istifadə edir. Hamısı tələsməyə. Tələsməyə və bəzi hallarda da göstərirlər ki, aşağı istidir, nə bilim, ürəyimiz sıxılır, belə ya ayağım ağrıyır, çünki sabini ürəm belə bir səbəblə göstərirlər. Belə başqa yəni belə güclü bir səbəb, əsaslı bir səbəb yoxdur. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin məlumatına görə piyadalara qarşı reyd sentyabrın 30-nə dək davam etdiriləcək. Ekspertlər isə bu cür reydlərin keçirilməsini müsbət hal kimi dəyərləndirirlər və arzu edirlər ki, bundan gələcəkdə rüşvət yığmaq üçün istifadə edilməsin.